Azərbaycanlı müğənni İsraildə münsiflər heyətini şoka saldı. Əslən, Azərbaycanlı müğənni Kamma Kamilla İsraildə yayımlanan X-Faktor İsrail musiqi yarışmasında münsiflər heyətini heyran edib. İllər əvvəl İsrailə köçən əslən Azərbaycanlı müğənni yarışmada Azərbaycan, İngilis və İvrit dillərində ifa edib. Qeyd edək ki, X-Faktor İsrail musiqi yarışmasının qalibi İsraili 2022-ci ildə Avroviziyada təqdim edəcək. Azərbaycanım yar.